İyun ayının 1-dən Lider TV-nin yayını dayandırılacaq. Bu barədə Milli Televiziya və Radio Şurası məlumat yayıb. Belə ki, Milli Televiziya və Radio Şurasının qərarı ilə 4 televiziya yayıncısının lisensiyasına xitam verilib. Şuranın bugünkü iclasında televiziya və radio yayımı sahəsində mövcud vəziyyət müzakirə olunub. İclasda Lider TV və Radio Azərbaycanın yayımının 1 iyun 2021-ci il tarixdən etibarən dayandırılması barədə qərar qəbul edilib. Buna səbəb kanalın rəsmən müflisləşməsidir.